Salam əziz izləyicilər, riyaziyyat sevərlər, tələbələr. Bugün yeni bir mövzu ilə sizlə görüşürük. Mövzumuz riyazi analizdən funksiyanın, bir dəyişənli funksiyanın ekstremumlarıdır. Riyazi analizdə bir dəyişənli funksiyanın ekstremumları funksiyanın törəmənin köməyi ilə tədqiq edilməsində xüsur olur olduğuna görə mən bu günləri bu mövzunu şərh edəcəm. Burada funksiyanın artmaz alma aralığının tapılması, funksiyanın böhrən nöqtələrinin tapılması, funksiyanın ekstremumlar, maksimum minimumun tapılması anlayışları şərh edib misal nümunələri ilə onları sizlərə göstərəcəm. Əvvəlcə birinci funksiyanın monotonluq əlamətini şərh edək, ona ait misalları göstərək, sonra müzakirəmizi davam etdirək. Teorem 1. AB parçasında diferensiyallanan Y bərabərdir Fx funksiyasının həmin parçada azalmayan olması üçün zəruri və kafi şərt ixtiyari x daxildir AB üçün f'x törəməsinin böyük bərabərdir 0 olmasıdır. Deməli, AB parçasının diferensiyallarının y bərabərdir f'x funksiyasının ixtiyari x daxildir AB üçün azalmayan olması üçün zəruri və kafi şərt funksiyanın törəməsinin sıfırdan böyük bərabər olmasıdır. Və teorem 2. Teorem 2. Törəməsi AB parçasının bütün nöqtələrində bütün nöqtələrində müsbət olan y bərabərdir f(x) funksiyası həmin parçada artandır. Teorem 3. AB parçasında diferensiyallanan y bərabərdir f(x) funksiyasının ixtiyari x daxildir AB üçün artmayan olması üçün zəruri və kafi şərt f'x törəməsinin kiçik bərabərdir, sıfır olmasıdır. Deməli, əgər AB parçasında diferensiyalın y bərabərdir f'x-in ixtiyari x daxildir AB üçün f'x törəməsi kiçik bərabərdir, sıfır olarsa, onda bu funksiya həmin parçada artmayan funksiya olur. Və teorem 4. Törəməsi AB parçasının bütün nöqtələrində mənfi olan y bərabərdir f(x) funksiyası həmin parçada azalandır. Törəməsi AB parçasının bütün nöqtələrində y bərabərdir f(x) funksiyasının kiçikdir, sıfırdırsa, yəni onda bu həmin parçada y bərabərdir f(x) funksiyası həmin parçada azalandır. İndi mən funksiyanın
artma, azalma rabunun tapılmasına misal nümunələr eləmək istəyirəm. Ona görə ki, funksiyanın artma, azalma rabunun tapanda bayaq dediyim kimi funksiyanın törəməni köməklə tədqiq edəndə orada artma, azalma aralıqları tapılır. Artma, azalma aralıqlarında da bərabərsizliklərin həllindən istifadə olunur. İntervallar metodu, ümumiləşmiş intervallar metodu tətbiq olunur. Bu isə ardıcıl olaraq sistemli gənclər tərəfindən riyaziyyatın öyrənilməsində mühüm rol oynayır. Funksiyanı tədqiq edəndə təkrarən bərabərsizliklərin həlli yada salınır. Ona görə də mən bir neçə misal nümunəsi göstərəcəm. Artma, azalma aralığının tapılması var. Misal 1. Y bərabərdir x kub çıxar 6x kvadrat plus 5 funksiyasının artma və azalma aralığını tapın. Funksiyasının artma və azalma aralığını tapın. Həlli. Funksiyanın artma aralığını, azalma aralığını tapmaq üçün funksiyanın birinci törəməsini tapmaq lazımdır. İkinci, artma azalmanın aralığını tapırsa, törəməni böyükdür, sıfır eləyib. Bərabərsizliyi həll edirik. Böyük olan hissələrdə, törəməni sıfırdan böyük olan isə funksiya artan, kiçik olan hissələrdə isə funksiya azalan olur. İndi bunu misalda gəlib göstərək. Y bərabərdir x kub çıxar 6x kvadrat plus 5 funksiyasının törəməsini alıram. Y bərabərdir x kub çıxar 6x kvadrat plus 5-in törəməsi bərabərdir. X kubun törəməsi 3x kvadrat. Çıxar 6x kvadratın törəməsi 12x, 5-in törəməsi 0. Və aldım belə bir 3x kvadratı. Minus 12. Y işlirik, böyükdür 0. Bu ekvivalentdir. 3x kvadrat çıxar 12, böyükdür 0-dan. Buradan çıxır ki, 3-ə hesab eləsək, x kvadratı minus 4, onu yazıram x plus 2, x minus 2, böyükdür 0-da. Və sadə intervallar metodunu tətbiq edirik. Buradan alıram, kökləri tapıram, x1 mənfi 2, x2 bərabərdir 2. Ədəd oxunda nöqtələri qeyd edirik. Oldu mənfi 2 nöqtəsi. Müsbət 2 nöqtəsi. İntervallar metodunun əsas qaydasına görə sağdakı nöqtədən sonra həmişə müsbət qiymət alır. Çünki bu ifadə 2-dən böyük olanda hər bir qrup 0-dan böyük olur. Ona görə də burada həmişə 0-dan böyükdür. Və sonra işarə ardıcıl olaraq dəyişir. Müsbət, mənfi, müsbət olur. Müsbət hissələr funksiyanın artma aralığı olacaq. Yəni, bu hissələrdə funksiya artır və aşağıda, burada isə mənfi 2 aralığında funksiya azalır. Onu göstəririk bu şəkildə. X daxildir. Mənfi sonsuzluqdan mənfi 2-yə qədər. Birləşmə 2-dən müsbət sonsuzluğa funksiya artandır. Funksiya artandır. X daxildir. Mənfi 2-dən 2-yə qədər olan hissədə funksiya azalandır. Bunu sözlə də qeyd edirəm. Artandır. Azalandır burada. Deməli, artma, azalma aralıqlarını biz əvvəlcə sadə misalla yazdım ki,
hamının kütləvi izləyicilər tərəfindən asan başa düşülsün və indi biraz getdikcə sadə, mürəkkəb, müxtəlif misallar, nümunələri göstərəcək. Və ikinci misalımıza baxaq. İkinci misal yenə artma azalma aralığına aiddir. Qismən maraqlı bir misal yazacağım. Misal 2. Misal 2. Y bərabərdir. X çıxar 2 sinus X funksiyasının X 0 ilə 2 pi arasında olduqda artma və azalma aralığını tapın. Artma və azalma aralığını tapın. Həlli. Bir daha qeyd edirəm. Artma azalma aralığını tapmaq üçün birinci funksiyanın törəməsini tapmaq lazımdır. Y bərabərdir funksiyamız x minus 2 sinus x. Buradan çıxır ki, y şirik bərabərdir. X çıxılsın 2 sinus x-in törəməsi. X-in törəməsi vahid 1 verdi. 2 sinus x-in törəməsi minus 2 kosinus x. Və y şirik böyükdür 0 halına baxıram. Bu ekvivalentdir. 1 minus 2 kosinus x böyükdür 0 bərabərsizliyini alırıq. Elementar riyaziyyatdan trigonometrik bərabərsizliklər bölməsindən bir bərabərsizliyi aldıq və biz bunu həll edək. Mən bu bərabərsizliyi sizlərə trigonometrik dairənin köməyindən başa salacaq. Və yazıram, koordinat sistemini çəkəcəm. Buradan çıxır ki, kosinus x kiçikdir 2-də 1-dən. Deməli, ən sadə trigonometrik bərabərsizliyi aldıq. Trigonometrik dairəni, yəni radiusu 1-ə bərabər olan dairəni çəkirəm. X, O, Y və bu dairə üzərində diqqətlə təhlil edək. Kosinus oxu, 2-də, deməli kosinus X, 2-də 1-dən, 2-də 1 oxu, apsis oxu üzərində 2-də 1 nöqtəsindən keçər, ordinat oxuna paralel olan düz qatdır. 2-də 1-i qeyd edirəm, bura 1, mənfi 1, mənfi 1, 1, 2-də 1 ordinat oxuna paralel çəkdim 2-də 1 nöqtəsini və 2-də 1-dən kiçikdir kosinus. Yəni, olacaq saat əqrəbinin əksi istiqamətində 2-də 1-i alır kosinus pi bölək 3-də, pi bölək 3-dən düz gəldi, 2 pi çıxaq pi bölək 3, 3-də 5 piyə qədər. Və bu hissə oldu bunun həlli. Yəni, bax, bu hissədə böyük alır. Buradan çıxdı ki, x daxildir. Mən ümumi halda bu bərabərsin həllini yazacağım. Bizim şərtə uyğun olaraq cavabı orada gedinəcək. X daxil olacaq. Pi bölək 3-dən sadə əqrəbindən çıxan, üstə gəl 2 pi qadan. 3-də 5 pi plus 2 pi kaya qədər. Şərti nəzər alsaq, məsələnin şərtini nəzər alsaq, onda alırıq şərtə əsasən x daxildir pi bölək 3-dən 3-də 5 piyə qədər. Və biz həll eləmişdik. Y-dir böyük 0. Deməli, onda bu aralıqda funksiya artandı. Artandı və azalma aralığını yazacağım indi. Azalma aralığı sağ tərəfdədir. Deməli, bunu dəqiq, bu aralığı nəzərə alıb, dəqiq yazsaq, daha yaxşı olar. Deməli, x olacaq
daxildir sıfırdan bu hissəni yazılanda. Sıfırdan pi bölü 3'ə birləşmə pi bölü 3'dən 5 pi bölü 3'dən 2 pi'ye qədər yazıram. Y iştirik çik olur sıfırdan. Yəni azalma aldı. Buradan çıxır ki x daxildir sıfırdan pi bölü 3'ə qədər birləşmə 5 pi bölünsün 3'dən 2 pi'yə qədər. Çünki bizim şərt məsələnin şərtində bu şəkildədir. Burada isə funksiya oldu. Azalar. Beləliklə, verilən funksiyanın 0, 2 pi parçası arasında ikisini aldığı qiymətlər şərtində artma və azalma aralıqları, artma aralığı x daxildir pi bölü 3'dən 3'də 5 pi'yə qədər. Azalma aralığı x daxildir 0'dan pi bölü 3 birləşmə 3'də 5 pi 2 pi aralığına. Bu da oldu funksiyanın monotonluq əlamətində funksiyanın artma və azalma aralığının tapılmasına misal nümunələri. İndi dərsimizi, mühazirəmizi davam edək. Mən ikinci şərt eləyəcəm. Funksiyanın ekstremumu, bu başlığı qısa yazmışam. Funksiyanın ekstremumları bu başlığın tərkibində gedir. Birinci izah elədik funksiyanın monotonluq əlamətləri, ikinci funksiyanın bir dəyişənli funksiyanın ekstremumları, üçüncü isə funksiyanın parçada ekstremal qiymətləri. Yəni funksiyanın parçada ən böyük və ən kiçik qiymətlərinin tapılmasını şərt eləyəcəm. İkinci, qeyd elədiyim kimi ikinci funksiyanın ekstremumları. Tutaq ki, y bərabərdir fx funksiyası AB parçasında təyin olunmuşdur. AB parçasında təyin olunmuşdur. X0 isə bu parçanın hər hansı bir daxili nöqtəsidir. Yəni, x0 daxildir, AB daxili nöqtədir. Tərif. Əgər ixtiyari x daxildir, x0 minus delta, x0 plus delta şəkildə də göstərim. X0 nöqtəsi, onun delta ətrafı. Delta ətrafı. Əgər ixtiyari x daxildir x0 minus delta x0 plus delta qiymətlərində fx funksiyasının üçün fx kiçik bərabərdir fx0 fx bərabərsiliyi ödənilərsə bu halda deyirlər ki, fx funksiyası fx funksiyasının x0 nöqtəsində lokal maksimumu var. Çünki x-in bütün qiymətlərində var o intervalda. fx0 böyük bərabərdir fx-dən. x0-a lokal maksimum nöqtəsi deyilir. Lokal maksimum nöqtəsi deyilir. fx0-a isə
Funksiyanın lokal maksimumu deyilir. Lokal maksimumu deyilir. Funksiyanın lokal maksimumu deyilir. Ve bundan sonra ben indi tarif diyeceğim. Lokal minimumu da diyeş. Yazırım tarif. Eğer ihtiyari x dahildir. İhtiyari x dahildir. X 0 minus delta. X 0 plus delta. Üçün ihtiyari dahildir f için. Beraberliğini ödeyen bütün x'ler için f x büyük beraberdir. Fx 0 berabersizliği ödenilirse x 0'a fx funksiyasının lokal minimum noktası değildir. Lokal minimum fx 0'a ise funksiyanın lokal minimumu değildir. Lokal minimumu değildir. Bu da lokal minimumun tarifi. Ve şimdi burada funksiyanın lokal maksimumu ve lokal minimumu diyenden sonra ben size diyeyim, funksiyanın lokal maksimum ve lokal minimum kıymetlerine birlikte funksiyanın lokal ekstremumları deyilir. Demeli hem lokal maksimumlar hem lokal minimum birlikte adlanır funksiyanın ekstremumları. Şimdi ben şerh edeceğim. Böhran nöqtələrini, çünki böhran nöqtələri funksiyanın ekstremumlarını şərh eləmək üçün, onu əsaslandırmaq üçün çox vacibdir. Yəni, funksiyanın böhran nöqtələrini şərh eləyək, sonra mövzumuzu davam etdirək. Funksiyanın böhran nöqtələri nədir? Funksiyanın törəməsinin sıfıra çevrildiyi nöqtələrə onun stasionar nöqtələri deyilir. Kəsilməz funksiyanın törəməsinin sıfıra çevrildiyi və törəməsinin olmadığı təyin olunma oblastına daxil olan daxili nöqtələr çoxluğuna birlikdə onun böhran nöqtələri deyilir. Qısaca bir daha deyirəm, kəsilməz funksiyanın törəməsinin sıfıra çevrildiyi və törəməsinin olmadığı daxili nöqtələrə birlikdə böhran nöqtələri deyilir. Bəzən gənclər elə bilir ki, funksiyanın törəməsinin sıfıra çevrildiyidir ancaq böhran nöqtələri. Xeyr, funksiyanın böhran nöqtələri həm törəmənin sıfıra çevrildiyi stasionar nöqtələrdən, həm də törəmənin olmadığı daxili nöqtələrdən ibarət olur. Böhran nöqtələri şərh edəndən sonra mən artıq funksiyanın ekstremum varlığı üçün zəruri şərti deyəcəm, sonra kafi şərti və s. Burada qeyd edək, birinci teoriyam. Ekstremum varlığı üçün zəruri şərt. Ekstremumun varlığı üçün zəruri şərt. Mən şərti çox sadə formada, ekstrem varlığı üçün zəruri şərti sadə formada deyəcəm. X0 nöqtəsinin fx funksiyasının
lokal ekstrem nöqtəsi olması üçün zəruri şərt, zəruri şərt f-strik x0 bərabərdir 0 və ya f-strik x0 törəməsinin olmamasıdır. Bir də deyirəm, x0 nöqtəsinin fx funksiyasının ekstrem nöqtəsi olması üçün zəruri şərt f-strik x0 bərabərdir 0 və ya f-strik x0 törəməsinin olmamasıdır. Bəzən deyirlər tərcə f-strik x0 bərabərdir 0. Yox, o da çünki x0 nöqtəsində törəmə yoxdursa, o da ekstremumdur. Çünki birazdan mən deyəcəm ki, funksiyanın ekstremumları şərh eləyəndə, ekstrem şərh eləyəndə buradakı nöqtələrin böhran nöqtəsi olmalıdır. Böhran nöqtəsi isə bayaq dediyimiz kimi törəmənin sıfıra çevrildiyi və törəmənin olmadığı nöqtələrdir. Ona görə də burada törəmənin olmamağını hökmən demək lazımdır. İndi zəruri şərtdən sonra mən bir neçə misal nümunələri göstərərəm. Əvvəlcə kafi şərti də deyək onda. Kafi şərtdən sonra bunun misal nümunələri göstərərəm. Beləliklə, deməli, biz nəticə gəldik ki, funksiyanın lokal ekstremum qiymət aldığı hər bir nöqtə həmin funksiyanın böhran nöqtəsidir. Funksiyanın ekstremum aldığı hər bir nöqtə verilən funksiyanın böhran nöqtəsidir. Teorem deyəcəm, birinci kafi şərti. Ekstremum varlığı üçün birinci kafi şərti. Teorem ekstremumun varlığı üçün birinci kafi şərt. Birinci kafi şərt. Tutaq ki, rek bərabərdir fx funksiyası. X0 böhran nöqtəsinin müəyyən ətrafında kəsilməz və həmin ətrafda x0-dan başqa diferensiallanan funksiyadır. Əgər soldan sağa x0 nöqtəsindən keçdikdə funksiyanın f-strik x törəməsi öz işarəsini dəyişirsə, onda həmin nöqtə funksiyanın lokal ekstremum nöqtəsidir. Bu x0 nöqtəsi soldan sağa keçdikdə öz işarəsini dəyişirsə, onda x0 nöqtəsi lokal ekstremum nöqtəsidir. Yəni müsbət işarəsi mənfi işarəsinə keçdikdə x0 lokal maksimum nöqtəsi mənfidən müsbətə keçdikdə isə x0 lokal minimum nöqtəsi olur. Və sadə şəkildə bir də deyirəm.
X-ı nöqtəsində solda yaxınlaşanda, X-ı nöqtəsinə keçəndə, əgər işarə müsbət idisə də, keçəndə mənfi oldu, onda X-ı nöqtəsi maksimum nöqtəsidir. İşarə mənfi idi, keçəndə müsbət oldusa da, mənfidən müsbətə keçdirsə, onda X-ı nöqtəsi minimum nöqtəsi olur. Bu, ekstremum varlığı üçün birinci kafi şərtdir. İndi mən ikinci kafi şərti də deyəcəm və sonra bunlara maraqlı, bunlara ait maraqlı misal nümunələri göstərəcəm. İndi qeyd edək, ekstremum varlığı üçün ikinci kafi şərt. Ekstremumun varlığı üçün ikinci kafi şərt. Ekstremumun varlığı üçün ikinci kafi şərt. Birinci kafi şərti dedi, ikinci kafi şərti də deyək. Əgər f(x) funksiyasının x0 nöqtəsində f(x0) və f(2)x0 törəmələri varsa, onda f(x0) bərabərdir 0, f(2)x0 F kişilik kiçikdir 0 olarsa X0 nöqtəsi lokal kiçikdir 0 olarsa lokal maksimum nöqtəsi F kişilik X0 bərabərdir 0 F kişilik X0 böyükdür 0 olarsa x0 nöqtəsi lokal minimum nöqtəsi olur. Minimum nöqtəsi olur. İkinci kafi şərtdə bizə misal veriləndə, ona araşdıranda, ikinci kafi şərt tədbiq eləndə funksiyanın verilən nöqtə törəməsini tapırıq və ikinci tərtib törəməsini tapırıq. Kiçikdir 0 olduqda x0 lokal maksimum nöqtəsi olur. İkinci tərtib törəmə x0 nöqtəsində böyükdür 0 olarsa x0 lokal minimum nöqtəsi olur. Və misallarda biz bunların ikisini də tətbiq edəcəyik. Yəni, birinci kafi şərt, ikinci kafi şərt. Gəlin, indi ona aid misal göstərək. Misal 3. Misal 3. Belə bir misal yazıram. Y bərabərdir x minus 1-in kubu. Funksiyasının ekstremumlarını tapın. Funksiyasının ekstremumlarını tapın. Həlli. Mən bu misalı birinci kafi şərtinə edəcəm. Yəni, onun köməyində edəcəm. Gəlin, həlli edək. Ekstremum tapmaq üçün nə eləmək lazımdır? Funksiyanın törəməsini tapacaq və onun böhran nöqtələrini tapırıq. O nöqtələri tapandan sonra, bayaq dediyim kimi,
həmin nöqtədən soldan sağa keçdikdə işarənin dəyişməsini, dəyişməməsini təyin edəcək. Və gəlin ona birlikdə baxaq. Yazırıq, qeyd edilir, birinci, Y iştirik bərabərdir. X furat X minus 1'in kubunun törəməsi. Hasilin törəməsi kimi alıram? X'in törəməsi 1 oldu X minus 1'in kubu. Üstə gəl. X furat ikincinin törəməsi oldu 3X. X minus 1'in kvadratı. Bu da bərabərdir. X minus 1'in kvadratını möhtərəcə xaricinə çıxardıram. Burada qaldı X minus 1. X minus 1. Burada qaldı 3X. X minus 1 plus 3X. X minus 1. Burada qaldı 3X. Və aldım. Bu da bərabərdir. X minus 1'in kvadratı. Bura 4X minus 1. Belə bir ifadə aldıq. Deməli, bayaq qeyd edildiyim kimi, birinci ekstrem varlığı üçün birinci kafi şərti təyin edəcəm və bir halda qeyd edirəm ki, nöqtələri tapanda artma-azalma aralığını təyin edəndə funksiyanın biz onu iki üsulla, işarənin dəyişməsini iki üsulla eləyə bilərik. Bir nöqtələr qiymət verməklə hər bir aralığa. İndi mən burada bir də bərabərsizliyi birbaşa böyükdür sıfır yazıb həll eləməklə. İndi mən burada götürüb bir ekşirik böyükdür sıfırla, o bir üsulla deyiləcəm, başqa misal. Eləyirəm, onda bu ifadə böyük olmalıdır. 4x minus 1'den, 1 bölü 0'dan ve burada nöqtelerimizi tapırıq. x1 beraberdir 1, x2 beraberdir 4'te 1. 4'te 1. Ədəd oxunda qeyd edirəm bu nöqteleri. Deməli, bu oldu 4'te 1, bu oldu 1. Və bayaq qeyd elədiyim kimi, bu bərabərsizliyi həll eləyəndə ümumiləşmiş intervallar metodunu, mən başdan da qeyd elədim, bərabərsizliyi xatırlamaq üçün, yadda saxlamaq üçün hökmən onu da eləmək lazımdır. Böyükdür sıfır. Axırıncı nöqtədən sonra həmişə müsbət olur. Bu ifadənin üstü cüddür. Ümumiləşmiş intervallar metoduna görə üst cüd olanda işarə dəyişmir. Dəyişmədi. Üst təkdir, birdir. Onda işarə dəyişdi. İndi bir də var idi ki, mən burada nöqtələr götürəcəkdim. Üç aralıqda o nöqtələrin işarəsini təyin edəcəkdim. İndi burada gördüm ki, bu isə minusdur. Dörddə bir nöqtəsindən keçəndə, dörddə bir nöqtəsindən keçəndə işarə dəyişir. Mənfidən müsbətə keçir. Bax, burada mənfidən müsbətə keçdi. Onda 4'te 1 olacaq minimum nöqtəsi. 4'te 1 olacaq bunun minimum nöqtəsi. Və gəlirəm bura. X bərabərdir 4'te 1 oldu minimum nöqtəsi. X minimum yazıram indeks kimi. X minimum bərabərdir 4'te 1'ə. Ona görə ki, işarə mənfidən müsbətə keçdi. Bunu tapdıq. Birin nöqtəsini. Və bu hissədə baxıram ki, 4'te 1 bir aralığından, bir müsbət sonsuz aralığına keçəndə işarə dəyişmir. Deməli, onda işarə dəyişmirsə, x bərabərdir bir nöqtəsi, ekstremum nöqtəsi deyil. Nöqtəsi deyil. Və bunu bildik. Onda bizim bir ekstremum nöqtəsi var, o da olacaq. Y minimum ekstremumunu tapıram. Y minimum bərabərdir funksiyanın 4'te 1 nöqtəsindəki qiymətinə. Funksiyanın 4'te 1 nöqtəsindəki qiymətinə. 4'te 1 buraq 4'te 1 çıxaq 1'in kubu. Bu da bərabərdir
dörtte bir vurak, menfi dörtte üçün kubu, bu da beraberdir. Menfi dördün kubu 256 elədi, dördün üstü 4. Üçün kubu 27. Beləliklə bu misalın cavabı, deməli, tapdıq, F minimum bərabərdir, mənfi 256'da 27'yə. Bu funksiyanın yalnız minimumu var. Verilən funksiyanın yalnız minimumu var. İndi başqa misal yazaq. Bu tip misal belə həll olundu. Və biz bura birinci əlamət, kafi əlaməti tətbiq elədik. Yəni, birinci kafi şərti tətbiq elədik. İndi başqa misallara baxaq. Misal 4. Belə bir misal yazıram. Y bərabərdir x kub çıxart 9x kvadrat plus 15x. Funksiyasının ekstremumlarını tapın. Funksiyasının ekstremumlarını tapın. Həlli. Ekstremum varlığı üçün ikinci kafi şərti tətbiq edək. İkinci kafi şərti tətbiq edək. Götürürəm funksiyanın törəməsini tapıram. Y-iştirik bərabərdir. X kub minus 9x kvadrat plus 15x'in törəməsi oldu 3x kvadrat minus 18x plus 15. Və böhrən nöqtələrini tapıram. Nöqtəmiz olacaq y-iştirik bərabərdir 0, ekvalentdir. 3 əksar olur, 3x kvadratı minus 18x plus 15 bərabərdir 0. Buradan alıram x kvadrat minus 6x plus 5 bərabərdir 0-a. Çevirmiş kvadrat əlliyi həll edirik, x 1, 2 bərabərdir. İkinci əmsal cüt olduğuna görə 2-yə böldüm, 3 plus minus 9 minus 5 və aldım 3 plus minus 2. X1 bərabərdir 1, X2 bərabərdir 5. Tapdıq. İkinci kafi şərtə görə törəməni tapırdıq. Sıfıra bərabər idi. Və sonra ikinci tərtib törəməni tapırıq. İndi mən burada nöqtələri də tapdım. Ehtiyacı olan oradan keçidləri eləyib elə birinci əlamətlə eləyə bilər. İkinci tərtib törəməniz olacaq. Birinci tərtib törəmənin törəməsi və alırıq belə. 3x kvadrat minus 18x plus 15'in törəməsi. Alırıq burada 6x minus 18. İkinci tərtib törəməni tapdıq. Bizdə böhrən nöqtələri tapmışdıq. 1, 5. Bayaq qeyd elədim ki, ikinci kafi şərtə əsasən x 1 bərabərdir 1 olduqda ikinci tərtib törəmənin qiyməti 1 nöqtəsində. Bu bərabərdir. 1 qoyanda 6 çıxar 18 mənfi 12. Kiçiti 0. Kiçiti 0. Bu halda y maksimum bərabər oldu. Y maksimumu tapacağım indi. Y maksimum nöqtələrimizi qeyd edək. Tapdım. X2 bərabərdir. O bizim nöqtəmiz 5 olanda.
X'in yerine 5 yazanda 30 çax Y çiştirik 5'te beraberdir. 30 çax 18. Bu da beraberdir. Müsbət 12. Böyüktür 0'da. Və bunları artıq yaza bilərik. Deməli, Y çiştirik. İndi Y'in öz qiymətlərini. Bunları nəzərə alsaq, Y maksimum bərabərdir Y birdəki qiyməti, yəni çünki burada ikinci tərəf görmək istəyici 0, birdəki qiyməti, bir yazanda 1, 15, 16 çıxaq 9, bu elədi 7-yə bərabər oldu. Y minimum isə olacaq Y'in ikinci qiymətində, 5 nöqtəsindəki qiymətində. Y 5-də, bu da bərabərdir. 5-in kubu 125, 5-də 5, 25, 75, o elədi 200. 209 vuraq 5-in kvadratı, 9 vuraq 25, 45, 225. 225 bu oldu mənfi 25. Beləliklə, Y bərabər X kub minus 9 X kvadrat plus 15 X funksiyasının ekstremumları, Y maksimum 7-yə bərabər oldu, Y minimum isə mənfi 25-ə bərabər oldu. Çünki törəmə burada 0 olan hal minimumdur, törəmə kiçikcə 0 olan maksimum. Növbəti misalımızı yazaq. Növbəti misal, 5-ci misal. Beşinci misalı yazaq. Misal 5. Y bərabərdir 12x çıxaq x kub. Funksiyasının ekstremumlarını tapın. Funksiyasının ekstremumlarını tapın. Həlli. Törəməsini tapırıq funksiyanın 12x çıxaq x kubun törəməsi. Bərabərdir 12 minus 3x kvadrat. Və burada mən bu misalı yenə eləyəcəm ikinci kafi şərtlə. İkinci kafi şərtlə gəlin bu misalı eləyək. Burada y çiftlik bərabərdir 0-dan çıxır ki, 12 minus 3x kvadrat bərabərdir 0-a. Və buradan da aldıq ki, x kvadrat bərabərdir 4-ə, x1 bərabərdir mənfi 2, x2 bərabərdir 2-yə. Deməli, 2 dənə böhrən nöqtəsi var və biz bunu artıq yaza bilərik. İkinci tərtib törəməni tapıram. Y2 iştirik bərabərdir. Olacaq 12x, 12 minus 3x kvadratın törəməsi. Aldıq mənfi 6x. Və burada Y çiştirik böhrən nöqtəsi mənfi 2-də. Mənfi 2 yazanda mənfi 6 vuraq mənfi 2 elədi 12. Deməli, müsbətdir. Onda X minimum nöqtəsi oldu, müsbət olduğuna görə, burada müsbət olduğuna görə, mənfi 2 oldu. Y çiştirikin 2 nöqtəsindəki qiymətinə baxsa, görürük ki, mənfi 6 vuraq 2, elədi mənfi 12 və bu da kiçikdir 0-dan. Onda X maksimum bərabərdir, X maksimum mənfi 2-yə.
Müsbət 2 2 yazmışdı. Müsbət 2. Və buradan götürüb biz funksiyada o qiymətləri hesablayırıq. Deməli, onda olacaq Y minimum X-in yerinə mənfi 2-ni yazacaq. Mənfi 2 qoyanda 12 vuraq mənfi 2 çıxaq mənfi 2-nin kubu. Bu da bərabərdir. Mənfi 24 mənfi 2-nin kubu mənfi 8 üstə gəl 8 mənfi 16 Y maksimum isə olacaq. Y maksimum bərabərdir. 12 vuraq 2 12 vuraq 2 çıxaq 2-nin kubu. 24 çıxaq 8 bu da bərabərdir. Müsbət 16 Bəli, Y minimum mənfi 16-ya bərabər oldu. Y maksimum müsbət 16. Bu da ikinci kafi şərtin köməyindən həll olunur. Misal 5-də bu cürə həll olunur. Növbəti anlayışımızı deyim. Funksiyanın parçada ekstremal qiymətləri. Funksiyanın parçada ekstremal qiymətləri. Üçüncü. Funksiyanın parçada ekstremal qiymətləri. Yəni, funksiyanın parçada ən böyük və ən kiçik qiymətinin tapılması necədir? Tutaq ki, Y bərabərdir Fx funksiyası. Y bərabərdir Fx funksiyası AB parçasında təyin olunmuş kəsilməz funksiyadır. Təyin olunub kəsilməzdir. Fx funksiyasının daxili böhran nöqtələri, AB parçasında olan böhran nöqtələrini böhran nöqtələri olsun x1, x2, x və s. n. Bu halda f a fx1 fx2 və s. fxn fb qiymətlərinin ən böyüyünə fx funksiyasının ab parçasında ən böyük qiyməti deyilir. Bunların içində ən böyüyünə, ən kiçiyinə isə fx funksiyasının ab parçasında ən kiçik qiyməti deyilir. Belə də ola bilər ki, tapdığımız böhran nöqtələrindən parçaya daxil olmayan var. Onları kənara atırıq, onları hesablamırıq. İndi mən buna aid bir misal nümunəsi göstərəcəm. Belə bir misal yazaq. Belə bir misal yazırım. Misal 6. Y bərabərdir x minus 2-nin kvadratı vuraq y üstü mənfi x funksiyasının sıfır beş parçasında ən böyük və ən kiçik qiymətini tapın. Parçasında ən kiçik və ən böyük qiymətini tapın.
50. Ən böyük ən kiçik qiymətini tapmaq üçün aşağıdakı qaydalara əməl etmək lazımdır. Birinci tapıram funksiyanın törəməsini. Y-bərabərdir. X minus 2'nin kvadratı vuraq y üstü mənfi x'in törəməsi. Bu verəcək 2x minus 2 UV'nin törəməsi kimi alıram. Vuraq y üstü mənfi x üstə gəl. X minus 2'nin kvadratı. Vuraq y üstü mənfi x'in törəməsi verir. Mənfi y üstü mənfi x. Mənfini də qabağa çıxardırıq. Vuraq y üstü mənfi x. Və bu bərabərdir y üstü x'i. X minus 2 y üstü x'i ortaq vuruq kimi çıxardıram. Y üstü mənfi x vuraq x minus 2'ni ortaq vuruq kimi çıxardım. Oldu, burada qaldı 2. Çıxaq x plus 2. Aldıq y üstü mənfi x vuraq x minus 2. Burada aldıq. Burada aldıq 4 minus x. Y üstü mənfi x sıfıra bərabər olmaz. Böhran nöqtələrini tapıram. Üstünlü funksiya sıfıra bərabər ola bilməz. Böhran nöqtələrim oldu. X1 bərabərdir 2. X2 bərabərdir 4. Və bizim parçamızın 0,5 parçasıdır. Bak, gördüyünüz kimi hər iki nöqtə parçaya daxildir. Onda 4 nöqtədə 0-də 2-də 4-də, 5-də funksiyanın qiymətlərini gəlin tapaq. Olacaq Y-in qiyməti 0-da. 0 yazanda bu 1 verdi, 0 yazanda 4. Y-in qiyməti 2 nöqtəsində, çünki 2 gəlir, 2-də. 2 yazanda bu 0-a çevrildi, 0. Y-in qiyməti 4-də, 2, 4 oldu. 4 yazanda 2, 2-nin kvadratı 4, bölək y-nin kvadratı. Y-in qiyməti 2-ni yazdıq, 4-ü yazdıq, 5-də. 5 yazanda 3-ün kvadratı 9 bölünsün y üstü 5 və belə bir qiymətlər aldıq. Belə bir qiymətlər aldıq. Bir daha qiymətləri yoxlayıram. Nöqtələrimiz oldu 2, 4. 2, 2, 2, 4 qiymətləri tapdıq biz burada. 2, 4-ü sıfırda hesaplayırıq. Sıfırda hesaplayanda oldu 4. Nöqtələrimiz tapıldı 2, 4. 2, 4. 2 yazanda 2 yazanda bu 0 oldu. Y2 sıfıra bərabərdir. Y2 sıfıra bərabərdir. Və sıfırda hesapladıq. 4-də hesablayanda, x-in yerinə 4 qoyanda, 4 bölək y üstü 4 aldım bu qiyməti. 5 qoyanda, x-in yerinə 5 qoyanda oldu y üstü, 5 qoyanda y üstü 5 məxrəşdə olur. 5 qoyanda 3-ün kvadratı. Çünki 5-dən ikisini çıxdıq 3, 3-ün kvadratı 9. Burada da görürük ki, ən böyük qiymət Y maksimum bərabərdir Y sıfıra, 4-də bərabərdir. Ən kiçik qiymət bunlar müsbət ədədlərdir. Ən kiçik qiymət 4 bunların hamısından böyükdür. Y minimum isə bərabər oldu 2-dəki qiymətə. Y-in 2 nöqtəsindəki qiyməti 0-a bərabər. Beləliklə, verilən funksiyanın
0,5 parçasında en büyük kıymeti 4'e beraberdir, en küçük kıymeti 0'a beraberdir. Bu misal da bu şekilde həll olunur. O bəhs edib böhran nöqtələrindən daxil olmayan da ola bilər. Ona bir kiçik misal yazın. 7-ci misal. Belə bir misal yazıram. Misal 7. Y bərabərdir x plus 1 bölü x funksiyasının 2'də 1 4 parçasında ən böyük və ən kiçik qiymətini tapın. Ən böyük və ən kiçik qiymətini tapın. Həlli. Acıcılığı bir daha təkrarlayıram. Funksiyanın verilən parçada ən böyük, ən kiçik qiymətini tapmaq üçün birinci törəməni tapırıq. Y-şirk bərabərdir x plus 1 bölə x-in törəməsi. X-in törəməsi vahidə bərabərdir. 1 bölə x-in törəməsi mənfi 1 bölə x kvadratı. Ortaq bəhrəcə gətirirəm x kvadratında x kvadrat minus 1. Və törəməni 0-a bərabər edirik. Alıram x kvadratında x kvadrat minus 1 bərabərdir 0. Stasyonar nöqtə, törəmən 0-a çevrildiyi nöqtə oldu x kvadrat minus 1 bərabərdir 0-a. X 1 bərabərdir mənfi 1, x 2 bərabərdir 1. X bərabərdir 0 nöqtəsi törəmənin olmadığı nöqtədir. Məxrəcdədir x. Törəmənin olmadığı nöqtədir və x bərabərdir 0 nöqtəsi 2-də 1, 4-də daxil deyil. Bax, 0 nöqtəsi böhran nöqtəsidir, amma daxil deyil 2-də 1, 4 parçasına. Ona görə də mən 3 nöqtədə mənfi 1-də daxil deyil, mənfi 1 tapdığım ki, verək, daxil deyil 2-də 1, 4 parçasına. Bizim qaldı 2 nöqtəmiz. Bu, bir də parçanın ucu nöqtələri. Mən hesablayacağım. 2-də 1-də, Y 2-də 1-də. 2-də 1 yazanda, X-in yerinə, 2 tam 2-də 1. Y-in yerinə yazanda 1, vahid yazanda, oldu 1 plus 1, 2. Və Y-in yerinə 4 yazanda, X-in yerinə 4 yazanda, Y-də X-in yerinə 4, 4 tam 4-də 1. Bu qiymətlərdən ən kiçiyi 2-di, ən böyüyü 4 tam 4-də 1-di. Beləliklə, Y maksimum bu parçada, verilən parçada, oldu 4 tam 4-də 1, Y minimum bərabər oldu 2-yə. Y minimum bərabər oldu Y-1-ə, o da bərabər 2. Bu misalda bu cürə həll olunur. Deməli, əsas məqsədimiz bizim ondan ibarət ki, törəmənin köməyi ilə funksiyanı tədqiq edəndə bizə hansı anlayışlar lazım olacaq, onları ardıcıl hamısını demək, çünki yekunda funksiyanın qrafikinin qurulmasında hansı anlayışlara lazımdır, hamısını bilmək lazımdır. Növbəti anlayışlarda gələn mühazirələrimizə şərh edərik. Bugünkü dərsimizi bitmiş hesab edirəm. Sağ olun, sağlıqla qalın, yeni dərslərdə görüşərik.